Dəqiq deyə bilmərəm, bəlkə də qaytara. Bizdə deyil, o siyasətdir. Yani Rusiya şikayət etməz, imkanı yoxdur. Amma gör öz qudratımızdan bu işi görək. Özcanın deyərlər Şamına qalan, deyərlər özcanın şeyinə qalan şamsız qalar. Əslən imkanı yoxdur. Rusiya ilə özü verib də. Qarabağı Rusiya verib. Rusiyanın Qarabağı Azərbaycana qaytarılmağında çox ciddi şərtlər ola bilər. Məncə Azərbaycana Qarabağın qaytarılması yalnız Azərbaycanın özünün apardığı daxili və xarici siyasət nəticəsində ola bilər ki, Azərbaycan özü öz gücü ilə Qarabağı qaytara bilər. Yox, Rusiya onu almışdı qaytarmağa. Amma mən bilirəm ki, Qarabağı Rusiya alıbdır. Bunu 100% bilirəm. Amma onu qaytarar qaytarmaz, onu mən dəyənmərəm. Valla mən nə deyim, Rusiyanın mövqeyi başqa, bizim mövqeyimiz başqa. Rusiya, bizim cənab prezidentimiz özü hamısından yaxşı bilir nətər qaytarmaq lazımdır. Rusiya Qarabağı qaytarar yəqin ki, mən belə başa düşürəm. Hər şeyin vaxtı var məncə. Sizcə Rusiya Qarabağı qaytarmalıdır Azərbaycan? Yəni, düzdür, Azərbaycan özü də qaytara bilər Qarabağı, prosto hər halda indiki siyasi vəziyyətə görə Rusiyanı gözləyirlər. O, asılıdır o, müəyyən tarixi şəraitdən. O tarixi şərait yetişsə və Rusiyanın maraqları təmin olsa təbii ki, qaytarar. Qaytarar, yəni, biraz qaytarar sözü də düz deyil, pulla almış ki, qaytarsın. İndi kənardan təzikləri olub, yenə deyirəm, özümüzdən də asılıdır, o tarixi şəraitdən də asılıdır. Mənə deyilə gəlir, Rusiyanın əlində də hər şey. Rusiyanın əlində də hər şey, istəsə qaytarar, istəsə yox. Sizcə qaytarar mı? Məncə qaytarar. Əlbəttə bunu Rusiya istəsə eləyəcək, istəməsə elə belə də olacaq, belə də gedəcək. Yəni, Azərbaycan götürəndə balaca dövlətdir də, Azərbaycan indin dəyə qaçıb Azərbaycan bütün dünyaya. Müharibə yolundan da qaytara bilər, sülh yolundan da düzələr, amma deyir səbir, səbir, axırda qəbir. Düşünürəm ki, oradan açıldı, o istəsə onları qaytaracaq, tarihi heç qaytara bilməcək. Bu başqaları yerində, boş şey edəcək. Ümid edirsiniz mi, Rusiya qaytarsınız? Dan momentdə, hə. Çünki atlaşıram, səddən artıq yaxşıdır bu səhət. Gündə Lavrov görüşü belə də o şeydir, Qarabağın. Yəni, söhbət sad gedib belə bir barədə. Ordumuz da güclənib eləyib, onlar da başa düşür ki, ayrı variant yoxdur, qayıtmalıdır. Hə, qaytaracaq bu günlərdə. Bəli? Bu günlərdə qaytaracaq. Çətin qaytarır, inanmıram. Qaytara bilməz, inanmıram. İndiyə qədər qaytarılmıyorsa, indi də qaytarılmaz. Qaytarsa bu vaxtda kimi qaytarardı? Yox, olmayacaq. Qarabağ Azərbaycan qayıtmayacaq? Yox, qayıtacaq, amma hər bir yolundan qayıtmayacaq. Xeyr. Niyə? Elə belə də gedəcək. Fikirləşsiniz ki, Qarabağ Azərbaycana qayıtmayacaq? Yox. Heç bir yoluna? Heç bir yoluna. Nə hər bir yolundan, nə sülh yolundan? Heç bir yolundan da yola getməyəcək. Elə belə də gedəcəkdir. Qaytarmaz. Necə? Qaytarmaz. Niyə? İstəmir də qaytarmaq. Yox. Səbəb? Səbəb odur ki, o monopoliyasında saxlayacaq da həmşəlik. Əgər bu gün istəsə Rusiya, Qarabağı bizə qaytara bilər. Yəni onun əlindədir, bu sadəcə onun əlindədir. Rusiya Qarabağı Azərbaycana qaytarmalıdır. Əks halda qaytarmadığı halda, yəni qanla verilən torpaq qanla da geri qaytarmalıdır. Çətin. Niyə? Ona görə ki, onların marağı var orada. Nə marağı məsələn? Orada ordusu var onunla. Qoşunu var ona görə. Qaytarmaq şey ol, müharibə olmalıdır. Ancaq bizim silah ordumuz onu nail ola bilər. Xeyr, qaytarmayacaq. Niyə köməkliyə ola bilməz Rusiyanın? Xeyr, xeyr, xeyr. Hörmətli cənab prezidentimiz qaytaracaq. Mənə yer ki, qaytarmalıdır.